İşsizlikdən bu irəli gəlir belə bir şey. Amma dilənçilər bildiyimiz kimi köçəri tayfadır, etnik qrupdur. Pul vermək düzgün deyil əslində. Çünki əl ayağı sağlam insandırsa, o çalışıb öz işləməlidir. Hərdən olanda adamın yazdığı gəlir, verir. Bir vaxtə ehtiyacı var, bir də var ki, dilənçi də özü adət eləyir, ona yox. Amma ehtiyacı olana verirəm. Düşələ hə. Yəni əl ayağı yoxdur, fakt görürsən ki, bu əl ayağı yoxdursa hə. Əl ayağı var, mənim kimi giyimi közü məndən də yaxşıdırsa, o vermirəm. Elə dilənçi var ki, giyimi məndən qəşəngdir. Onlar varlıdır. Mənim özümün üstündə pulum olanda verirəm. Yox. Çünki saymıram onları dilənçi. Şikəstlərə verirlər də pulu. Kiminə əli yoxdur, ayağı yoxdur, ona verirlər. Yoxsa dilənçi oturub orada gəlsin işləsin, Allaha şükür iş var. Baxırsan ki, hamısı mənim kimi, siz kimi sağlam insanlardır. Onlar hamısı gəlib qırağda işləyib pul qazana bilərdi. Amma yəni onu biz eləyərkən, bunlar oturur orada rahat yolundan pul qazanmaq istəyirlər ona görə. Nə bilim, o da Allahın bir bəndəsidir də. Allah rızasını əl açır, deyir kömək eləyin, belə eləyin, biz də veririk. Vermirəm də, çünki onlar məndən qəşəng yaşayır, yaxşı yaşayır. Xeyr, vermirəm. Çünki günahdır heç onlara vermək. Şikəstə əllə vermək yaxşıdır. Əgər o çəkinirsə o işdən, hə, ona verə bilərik. Görürəm ki, hansının ki ehtiyacı var, ona yardım eləyirəm.